Əlahətem qoşun ordusu komandanı general-polkovnik Caram Mustafaev bilik günü münasibəti ilə zabit-müəllim və kursantları təbrik edərək bildirib ki, 56 kursantla fəaliyyətə başlayan liseydə hazırda 338 kursant təhsil alır. Hərbi liseydə fəaliyyət göstərən pedaqoji kollektivin vətənpərvərliyinin və peşəkarlığının nəticəsidir ki, kursantların təhsilində, tərbiyəsində və intizamında uğurlar qazanılıb. Ötən illər ərzində hərbi liseyi 3200-dən çox kursant bitirərək müxtəlif ali hərbi məktəblərə daxil olub. Bu il hərbi liseyi bitirən məzunlardan 145 nəfəri heyət Heydərəliyev adına Azərbaycan Ali Hərbi Məktəbinə 28 nəfərlik Türkiyə Respublikasının 9 nəfəri Rusiya Federasiyasının Ali Hərbi Məktəbinə daxil olub. Heydərəliyev adına Hərbi Liseyin müəllimi Lamiy Əsgərova və kursant Xəyyam Cülməmmədov çıxış edərək yaradılan hər tərəfli şəraitə görə dövlətimizə minnətdarlıqlarını bildirib, bundan sonra da dərslərdə fəal olacaqlarına söz veriblər. Çıxışların ardından orkestrin müşayiəti ilə hərbi lisey marşı ifa edilib. Tribuna önündən təntənəli keçid olub. Qeyd edək, Azərbaycan Muxtar Respublikası Ali Məclisi sədrinin təbşirəg ilə Heydər Əliyev adına Hərbi Liseydə təhsil almağa başlayan kursantların hər birinə tədris vəsaiti ilə tam komplektləşdirilmiş çantalar hədiyyə edilir. Tədbirdə kursant çantalarına baxış olub. Əlavə olaraq Qonşu Ordu komandanı general-polkovnik Kərim Mustafaev pedaqoji kollektivlə görüşüb, keçirilən dərslərlə maraqlanıb.